Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiyanın itkiləri ilə bağlı şok rəqəm kəşfiyyat açıqladı. Rusiya ordusu Ukraynada müharibə başlayandan bəri son 2 həftə ərzində ən böyük itki verib. Oxu24.com xəbər verir ki, bu barədə Britaniya Müdafiə Nazirliyinin gündəlik kəşfiyyat hesabatında deyilir. Departament Ukrayna Baş Qərargahının hesabatı əsasında belə qənaətə gəlib. Müdafiə Nazirliyinin kəşfiyyatı Ukraynanın metodologiyasını yoxlaya bilməsə də məlumatların göstərdiyi tendensiyalar çox güman ki, dəqiqdir hesabatda deyilir. Son bir həftə ərzində Rusiya hər gün orta hesabla 824 əskər itirir. Bu, ötən ilin martından bəri ən yüksək göstəricidir. Bu, 2022-ci ilin iyun-yul aylarında qeydə alınan göstəricidən 4 dəfədən çox-çoxdur.